Xəbərə keçməzdən öncə kanala abunə olub bildirişləri açın ki, ən son xəbərlərdən anında xəbərdar olasınız. Azərbaycan Dövlət Pedaqoji Universitetinin Şəki filialının müstəqil universitetə çevrilməsini vaxta çatdı. Report xəbər verir ki, bunu Milli Məclisin bu gün keçirilən plenar iclasında deputat Əli Məsinli bildirib. Bu il martın 10-da filialın 30 illik yubileyi qeyd olunub. Onun regionun inkişafında böyük xidmətləri olub. Filialda 5000-dən çox kadr yetişdirilib. Onlar ölkənin müxtəlif yerlərində təhsilini verir, deyə o qeyd edib.